kəsirlərini köpəltiriş. Quyudakı misalları görüb çıxarmız. Birinci misal. Quyudakı ilk də kəsirlərini köpəltirəmiz. Kəsirlərini köpəltiriş üçün suratını suratıya, məxracını məxracıya köpəltirəmiz. Kəsirlərini köpəltirişdə ümumi məxrac tapılmaydı. Suratı suratıya, məxracı məxracıya köpəltirilir. Bu misal üçün 3 köpəltirir 5 bölüm 7 köpəltirir 2. 3 köpəltirir 5 15 7 köpəltirir 2 14 buradır. Şunday qılıb bu kəsirlərin köpəltməsi 15 taqsın 14-ə teng ekan. İkinci misal 8 bölüm 15 köpəltirir 3 taqsın 11-ni tapamız. Teng suratını suratıya köpəltirəmiz. 8 köpəltirir 3 məxrəcini məxrəcə köpəltirəmiz. 15 köpəltirir 11. Bu yerdə 8-ni 3-ə köpəltirib 15-ni 11-ə köpəltirib biz hesablaşımız ham mümkün. Lakin dastlab biz suratning va məxrəcinin ayrim köpəltirishlarini qısqartırışımız mümkün. Bu hesablaşmanı soddalaşdırışa imkan verir. Məsələn 15 bilan 3 3-ə bölünədi. Hər ikisini 3-ə bölsək suratda 1, 3-ün orunda 1, 15-in orunda 5 qalardı. Ana endi qalan sonlarni köpəltirishimiz mümkün. 8 köpəltirib 1 8 5 köpəltirib 11 55. Şunday qılıb bu 2 də kəsirin köpəltməsi 8 bölü 55-ə teng ekan. Keyingi misal. Mana bu misalni işləyimiz. 6 köpəltirib 33 surət köpəltirib surət, məxrac köpəltirib məxrac. 11 köpəltirib 34. Yana suratning ko'paytirishi bilan mahrajning biror ko'paytirishini qisqartirishga harakat qilamiz. 6 va 34 sonlari har ikkalasi juft. Ular 2 ga bo'linadi. 6 bilan 6 ni 2 ga bo'lsak 3, 34 ni 2 ga bo'lsak 17 bo'ladi. 33 va 11 sonlarini biz 11 ga qisqartirishimiz mumkin. 11 bo'lib 11 1 ga teng. 33 bo'lib 11 3 ga teng. Shunday qilib suratda 3 ko'paytiruv 3, makrajdan 1 ko'paytiruv 17 qoldi. Bu son 9 bo'lib 17 ga teng bo'ladi. Shunday qilib berilgan ko'paytirma 9 bo'lib 17 ga teng ekan. 4-chi misol. Bu yerda 2 ta manfiy kasrni ko'paytirish kerak. Avvalgi mavzularimizda ko'rgan edik, turli ishorali sonlarni ko'paytirishni ko'rgan edik. Bu yerda ham xuddi o'sha qoidalar o'rinli bo'ladi. Masalan, musbat sonni musbat songa ko'paytirsak, musbat son chiqadi. Manfiy sonni manfiy songa ko'paytirsak, musbat son chiqadi. Ya'ni ishoralar bir xil bo'lsa, u holda musbat son chiqadi natijada. Turli ishorali sonlarni ko'paytirsak, masalan, musbat sonni manfiy songa ko'paytirsak, manfiy son chiqadi. Manfiy sonni musbat songa ko'paytirsak, manfiy son chiqadi. Kasrlarda ham xuddi shu qoida o'rinli. Mana bu yerda manfiy sonni manfiy songa ko'paytirish kerak, natija musbat bo'ladi. Shuning uchun biz quyidagicha hisoblashimiz mumkin. Go'yoki ishoralarni tashlab hisoblashimiz yozishimiz mumkin. 2 taqsim 3 ko'paytiruv 4 taqsim 5. Chunki manfiy sonni manfiy songa ko'paytirsak, musbat son chiqadi. Endi bu yerga suratni suratiga, makrajini makrajiga ko'paytirib hisoblashimiz mumkin. 2 ko'paytiruv 4 bo'lib 3 ko'paytiruv 5 teng 8 bo'lib 15. Shunday qilib, bu kasrlarning ko'paytmasi 8 bo'lib 15 ga teng. Endi kasr va butun sonlarni ko'paytirishni ko'rib chiqamiz. Birinchi misol 7 ko'paytiruv 3 taqsim 4 qanday hisoblanadi? Biz 7 ni 7 bo'lib 1 deb yozib olishimiz mumkin. Ana endi natijada biz kasrni boshqa bir kasrga ko'paytirishimiz kerak. Buning uchun surat suratiga, makraji makrajiga ko'paytiriladi. 7 ko'paytiruv 3 bo'lib 1 ko'paytiruv 4. 7 ko'paytiruv 3 21, 1 ko'paytiruv 4 4 ga teng. Shunday qilib
берілген көпайтынаның қиыматы 21 болу төргетген. Башаша әріп әткенде, бүтін санны кәсірге көпайтырыш үшін, бүтін санны оның сұратыға көпайтырыш керек. 7 көпайтыру 3, 21. Берді 7 көпайтыру 3-ні қасылып қолды. 21. Бүтін санны кәсірге сұратыға көпайтырыш. İkinci misal, kəsərini başqa bir bütün sonuna köpəytirişimiz gərək, deyirdə. Yəni, müsbət sonunu manfi sonuna köpəytirsək, nəticə manfi son çıxardı. Şu səbəb deyil, oldun minusunu yazanınız. 5 taqsın 7 köpəytiru. Bir də qorgan sonunu 2 buru 1 deyə qarşımız mümkün. Minusunu oldun ki, çıxarıb yazdıq. Yəni, kəsərini kəsərgə köpəytiriş gərək, surat-suratı gə, maqrazi-maqrazi gə köpəytirilərdir. Nəticədə, minus 5 köpəytiru 2, 17, 7 köpəytiru 1, 7, 7. Üçün də qırıb, verilgən köpəytimə minus 10 taqsın, 7, 7 ilə olur. Yördə həm güzətişimiz mümkün, biz bu bütün sonunu verilgən kəsərgə suratı gə köpəytirdik. Minus 2 köpəytiru 5, minus 10, minus 10, buru 7.